Sabahın xeyirli olsun, o taylı bu taylı Azərbaycan. Fərqli mətbəxlərin, fərqli yeməklərini sizə mətbəxdə təqdim edirik. Bu səhər də sizə food bloggerimiz Vəfa xanımla birlikdə hansı mətbəxi təqdim edəcəyik? Təbii ki, xoş gəlmisiniz. Çox sağ olun, Günel sabahınız xanım. Xeyir olsun. Bu günlərim Azərbaycanın həm milli, həm mənəvi paytaxtı sayılan Təbriz mətbəxindən Şirazi salatı hazırlayırıq. Bizə lazım olan ərzaqlar, bol vitaminli xiyar, pomidor, qırmızı soğan, limon, yaşıl biber, ədviyyatlardan quru nanə, sumaq, bir də duzdan istifadə edəcəyik. Başlayaq biz, elə isə salatımızı hazırlayaq. O zaman bir yerdə salatımızı hazırlayırıq. Qabığını soymuruq xiyarın, çünki rəngarəng olanda daha gözəl görünür süfrədə. Belə, çox da vitamin əslində qabığındadır. O yüzdən qabıqlı doğruyuruq xiyarlarımızı. Pomidorları eyni qayda ilə doğrayıb, xiyarın üzərinə əlavə edirik. Qırmızı soğan istifadə edirik. Bu zövqə görə kim istəyər az bir hissəsini əlavə edir. Soğan sevənlər çox bir hissəsini əlavə edə bilərlər. Bu salatın fərqli. Ondadır ki, buna nanə və sumaq tökürük üzərinə. Və süfrəyə verilən zamanda duzu vururuq ki, çünki duzu vuranda su salır adətən. Ona görə nə vaxt ki süfrəyə verilir, həmin vaxtda duz tökürük. Dadlı, ləzzətli, təbii ki, bol vitaminli Təbriz salatımız hazır oldu. Çox sağ olun, Vəfa xanım, təşəkkürlər, əllərinizə sağ olun. Xoş olsun, buyurub dadına baxa bilərsiniz. Əslində, görünüşcə bəlkə də çoban salatına, digər salatlara bənzədə bilərik, amma dadı fərqlidir. Sumaqla quru nanəyə görə biraz fərqli dad verir. Əla, çox gözəl, təşəkkür edirəm. Xoş olsun, mən təşəkkür edirəm, siz sağ olun. Təşəkkürlər, biz tamaşaçılarımızla sağollaşaq, sabahınız xeyir olsun dostlar, sağ olun.